Salam, hər vaxtınız xeyir, sevimli izləyicilər. Kanal 13 İnternet Televiziyasının efirində yayımlanan olduğu kimi proqramının növbəti buraxılışını təqdim edirik. Biz qarşıdakı dəqiqələrdə qonağımız politoloq Qabil Hüseynli ilə Türkiyə-Hollandiya münasibətlərini müzakirə edəcəyik. Qabil bəy, xoş gəlmişsiniz. Xoş vaxtınız olsun. İlk sualı biz belə başlayaq ki, bugünlərdə qondarma Dağlıq Qarabağ Respublikasının Xarici İşlər Naziri Karen Mirzoyanın Yunanıstana səfəri baş tutub, yəni 13-15 tarixində. Azərbaycan tərəfinin Yunanıstandan hər hansı bir izahat tələb etməsi gözlənilirmi? Ümumiyyətlə, tələb etməlidirmi? Bu səfər haqqında xahiş edirəm, qısaca məlumat verin və öz münasibətlərinizi bildirin. Sonra biz Türkiyə-Hollandiya məsələləri müzakirə başlayaq. Çox provokasyon bir səfərdir. Ümumiyyətlə, son vaxtlar həm Ermənistan, həm də onun əlaqəsi olan Qondarma Dağlıq Qarabağ Respublikasının bəzi üzvləri provokasiyaya çox meyillidirlər və Azərbaycanı da bu provokasiyaya cəlb etməyə çalışırlar. Yəni, Mirzoyanın heç bir statusu yoxdur ki, başqa ölkəyə nazir sifətində səyahət etsin və orada danışıqlar aparsın. Burada Yunanıstanın da kifayət qədər günahı var, çünki Yunanıstan elə əvvəldən bu münaqişədə Ermənistanın tərəfindədir. Ermənistanla bir alyans şəkilində Qarabağ probleminə tərəfdaşlıq edir. Məhz Qondarma Respublikanın, Qondarma Xarici İşlər Nazirinin Yunanıstanı seçməsi, bax, bu nöqteyi nəzərdən təsadüfü deyil. Azərbaycan bu məsələyə dərhal kəskin və qəti bir reaksiya verməli. Sözsüz ki, Yunanıstana nota göndərilməlidir. Bunun ardınca Yunanıstanın Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə dəvət edilib, ondan izahat alınmalıdır. Və ümumiyyətlə, bu məsələ ilə əlaqədar beynəlxalq hüquq normalarında nəzərdə tutulmuş digər addımların atılmasına başlanılmalıdır. Təşəkkür edirik, Qabil bəy. Keçək biz Türkiyə-Hollandiya məsələlərinə. Son vaxtlarda, son bir neçə gün ərzində artıq Türkiyə-Hollandiya məsələsi siyasi gərginliyi pik həddə çağırılıb və yəni yüksəlib. Ümumiyyətlə, nə baş verir? Türkiyə-Hollandiya arasında münasibətlərin bu həddə gəlib çatmasında siz nə kimi səbəblər görürsünüz? Əvvəla onu demək istəyirəm ki, Avropanın özündə sağ təmayilli meyillər xeyli güclənibdir. Sağların, millətçilərin, ondan sonrasına buna bənzər digər rəngdən olan siyasi təmayillərin ölkələrin siyasətinə təsiri xeyli artıbdır. Hətta bir çoxları belə proqnoz edirlər ki, yaxın illərdə bir sıra Avropa Birliyinə daxil olan ölkələrdə sağlar iş başına, hakimiyyətə gələ bilərlər. Bax, bu nöqtəyi nəzərdən Hollandiyada istisna təşkil etmir və burada millətçiliyin çox qabarıq surətdə üzrə çıxdığının şahidi olmaqdayıq. Hər iki dövlət NATO-nun üzvüdür. Ondan sonrasına Türkiyədə Avropa Birliyinə üzv olmağa can atır, Avropa Birliyinə namizəddir. Amma son hadisələrdən sonra Avropa Birliyi Türkiyənin Avropa Birliyinə üzv olması üçün ayırdığı vəsaitləri dayandırdı, kəsdi və beləliklə də mənim zənnimcə Türkiyənin Avropa Birliyinə olan yolu tamamilə qapandı, kəsildi. Görünən biraz fərqli görünmürmü? Türkiyə özü sanki 2013-cü ildən, daha 2003-cü ildən sonra Erdoğan hakimiyyətindən, yəni hakimiyyətindən sonra artıq Türkiyə özü meyilli deyil sanki Avropaya üzv olmağa. Erdoğan çoxlu manevrlər etdi. Əvvəl Şanxay Birliyinə meyil etdi. Şanxay Birliyinin üzv olmaq üçün orada hətta üzvlüyə namizəd kimi müşahidəçi sifəti ilə iştirak etmək üçün səylər göstərdi. Bu da mətbuatda geniş yayıldı. Jirinovski kimi tiplər bu məsələni çox böyük bir əda ilə Rusiya mətbuatında şərh etdilər və Türkiyənin Avropa Birliyinə etina etmədiyini və oradan qopduğunu, hətta NATO-dan da qopacağını bir mənalı qaydada söylədilər. Bütün bunlar əlbəttə ki, Avropa Birliyində, NATO rəhbərliyində müəyyən gərginliklər yaratdı.
Daha sonra Avrasiya ideyası meydana geldi. Üzür istəyirəm, o fikrinizi yandırmayın. Çünki biz NATO ilə bağlı məsələləri yekunlaşdıq, sonra növbəti suallar verəcəyik. Bunlar Hollandiya, Türkiyə, ikisi də NATO-nun üzvləridir. Türkiyənin NATO-dan əvvəl də, yəni Suriya məsələlərində də NATO-dan çıxarılması ilə bağlı bəzi müzakirələr, yəni şübhələr və yaxud da bəzi müzakirələr aparılırdı mətbuatda. İndiki məsələ Türkiyənin NATO-dan çıxarılma məsələsini sürətləndirə bilərmi? Və bu məsələ gündəmə gələ bilərmi təzədən? Zənn etmirəm. Hələ məsələ o həddə çatmayıbdır ki, Türkiyə kimi güclü bir ordusu olan və eyni zamanda potensialı kifayət qədər böyük olan bir dövləti geosiyasi, geostrateji mövqələri NATO üçün əhəmiyyətli olan bir dövləti öz sıralarından uzaqlaşdırsınlar. Amma NATO-da elə dairələr, elə ülkələr var ki, dərhal Türkiyənin NATO-dan çıxarılmasını tələb edirlər. Onlardan biri də Hollandiyadır. Hollandiyada millətçilik çox qabarıq sürətdə təzahür edir son günlər və hətta orada nazirlərdən biri çox açıq şəkildə bildirmişdir ki, gedin təbliğatınızı öz ölkənizdə aparın, seçkilər, referendum öz ölkənizdə keçirəcəksə, gedin öz ölkənizdə də təbliğatınızı qorun. Bu bəyanat haqlı deyilmi? Burada müəyyən qədər həqiqət payı var, amma bu çox kobud səslənir, bir qədər diplomatik etiketin normalarına uyğun gəlmir. Bax, bu nöqtəyi nəzərdən mənim zənnimcə hər iki tərəf ehtiyatlı olmalıdır, nəzakətli olmağa çalışmalıdır və etirazların qızışmasına yol verməməlidir. Məsələn, Erdoğan buradan durub deyəndə ki, Almanya faşist dövlətidir, Hollandiya faşist dövlətidir. Bu, əlbəttə ki, diplomatik etiketləyə qətiyyən uyğun deyil. Üstəlik də demokratiyanın, insan haqlarının inkişaf etdiyi bir ölkələri belə şəkildə damğalamaq da yerinə düşmür. Doğrudur, Hollandiya polisinin Türkiyə konsulluğu qarşısında toplaşmış türklərə qarşı tətbiq etdiyi güc, itlə, atlı polislərlə hücum doğrudan da heç Hollandiyanın sifətinə yaraşmır. Amma nə etməli? Orada belə deyək, toplaşan türklər də müəyyən qədər əndazəni aşmışdılar, güc tətbiq etməyə çalışırdılar. Bir sözlə, arada provokatorlar rol oynayırdı. Bunların içərisində kürtlər də ola bilərdi, bunların içərisində türk vətəndaşlığı adı altında gizlənmiş ərəblər də ola bilərdi və s. Bunlar polislə oraya toplaşmış türk vətəndaşları arasında bir qarşı durma yaradılması üçün çox səy göstərdilər və buna da nail oldular. Burada bir məsələ də əsas çox diqqəti çəkir. Hollandiyanın Erdoğan hakimiyyətinə və ümumiyyətlə Avropa ölkələrinin liderlərinin Erdoğan hakimiyyətinə qarşı aqressiyası hiss olunur. Sizcə bu olay da məhz Erdoğanın özünün törədə biləcəyi və Erdoğana qarşı olan bir hadisə kimi qiymətləndirmək olar mı bunu? Bəli, o xətt aydın görünür. Çünki Erdoğanın son vaxtlar Rusiya ilə yaxınlaşmağa başlaması, Çinlə münasibətləri yaxşılaşdırmağa çalışması, ondan sonra Avrasiya Birliyinə girmək haqqında müəyyən bəyanatlar verməsi və həm də bu bəyanatları Jirinovski kimi bir şəxsin şərh etməsi Avropa qitəsində şiddətli bir reaksiya doğurubdur. Məsələn, Jirinovski açıq surətdə Rusiya televiziyalarından bəyan edirək ki, çox yaxın zamanlarda biz Türkiyənin NATO-dan çıxmasının şahidi olacağıq. Biz üzümüzü cənubə doğru yönəltməli, Türkiyə ilə əməkdaşlığı genişləndirməli və Türkiyənin NATO-dan çıxmasına nail olmalıyıq. Amma bu bir provokasiya olduğunu açıq aydın sezmək mümkündür. Çünki Türkiyə-Rusiya münasibətlərinin keçmişinə diqqət yetirdikdə, lap yaxın zamanlarda baş verən hadisələrə diqqət yetirdikdə, bunun bir siyasi konyunktura olduğunu açıq aydın görmək mümkündür. Ümumiyyətlə, Rusiya ilə münasibətlərdə hər bir dövlət ehtiyatlı olmağa çalışır. Çalışır ki, bu münasibətləri elə qursun ki, sonradan onun ağır nəticələri ilə üz-üzə qalmasın. Bax, bu nöqtəyi nəzərdən Türkiyədə Rusiya bazarlarına girmək, Rusiya
belə deyək, turistlərini öz ölkəsinə cəlb etmək və Rusiya ilə iki tərəfli əlaqələri inkişaf etdirmək üçün səylər göstərməsi əlbəttə ki, məqbuldur və Türkiyə üçün əhəmiyyətlidir. Amma onu da unutmaq olmaz ki, artıq bir sıra məsələlərdə artıq Rusiyanın Türkiyəni bərabər hüquqlu tərəfdaş kimi qəbul etmədiyi nəzərə çarpmaqdadır. Məsələn, Suriya hadisələrində bu aydın nəzərə çarpır. Çünki orada təsadüfən Türk əskərlərinin Rus bombardımançıları tərəfindən vurulması, təsadüfən dırnaq arası deyirəm. Sonra Əlbab rayonunun Türk qoşunları və Suriya Azadlıq Ordusu tərəfindən tutulması zamanı yenə də Rusiya bombardımançılarının bəzi şəhərin bəzi nöqtələrini bombardıman etməsi, bütün bunlar müəyyən məsələlər ətrafında düşünməyə material verir. Bu nöqtəyi nəzərdən hələ ki Suriya məsələsində Türkiyə ilə Rusiyanın bərabər hüquqlu partnyorluğuna, tərəfdaşlığına nail olunduğunu söyləmək çətindir. Rusiya daha qabaqdadır da, yəni Rusiya sözsüz ki, bütün orada söz sahibidir demək olar ki. Söz sahibidir, hadisələrə hökm edir. Bəşər Əsəd də bilavasitə onun çətiri altındadır və rejimin bütün qərarlarının qəbul edilməsində Rusiya birinci dərəcəli rol oynayır. Abim əlim, burada keçən ilin ortalarında təqribən Türkiyə, Rusiya, Azərbaycan və İran üçlüyü, Türkiyə, Rusiya, Azərbaycan üçlüyü və üstəgəl İran bu məsələlər haqqında da müzakirələr gedirir. Bu birliyin, belə bir birliyin real olması və yaxud da region üçün real olarsa nə qədər əhəmiyyətli olmasından nə demək olar? Hər halda Erdoğan günlərdə Moskvaya səfər etdi və Putinlə danışdı. O təyyarədə o jurnalistlərə bəyan etdi ki, Rusiya, Türkiyə və Azərbaycan üçlüyünün formalaşdırılması barədə Putinlə danışıblar və hətta razılığa gəldikləri barədə də söz etdi. Amma məsələ burasındadır ki, Rusiya tərəfindən bununla bağlı bir kəlmə də olsun söz deyilmədi. Söz deyilsə idi, bir sıra suallar ortaya çıxacaqdı ki, bəs əgər Rusiya, Türkiyə və Azərbaycan üçlüyü yaranırsa, bu hansı ittifaqdır? Siyasi ittifaqdır, hərbi siyasi ittifaqdır və yaxud iqtisadi ittifaqdır. Və bu yaranacaqsa, onda tutalım ki, Dağlıq Qarabağ probleminin həlli məsələləri necə olacaq? Yəni, bu məsələ, Erdoğan Rusiyaya, Moskvaya səfər edərkən Ermənistanda Rusiya qoşunlarının, Gümrüdəki 102-ci briqadanın çox geniş miqyaslı 500-ə qədər tank və zirehli texnikanın iştirakı ilə 5000 nəfərə qədər əskərin iştirakı ilə çox böyük bir hərbi təlimlər başlayıbdır. Hərbi təlimlərin bir ucu Gümrüdən başlayıb, gəli bu indiki Dərələyiz bölgəsində, Dağlıq bölgəsində başa çatmalıdır. Yəni, bu açıq-aşkar əzələ nümayişidir, Azərbaycanın tərəf yönəlmiş psixoloji təzyiq vasitəsidir və bütün bunlar da elə bir vaxtda edilir ki, Erdoğan güya Rusiya ilə üçlər ittifaqı yaradır və bu ittifaqdan xeyir götürmək mümkün olacaqdır. Mən belə hesab edirəm ki, Ermənistanı dişi və dırnağı ilə dəstəkləyən və üstəlik də arası kəsilmədən Ermənistana silah ötürən, Ermənistanla birlik ordusunu birləşdirən və bu birləşmiş ordunun komandanlığını Ermənistana həvalə edən Rusiya bugün də əgər iri miqyaslı həm də müasir texnikanın köməyi ilə böyük bir hərbi təlimə başlayıbsa, onda üçlər ittifaqının yaradılması məsələsi bir qədər şübhəli görünür, həm də baş
baş qeyri-ciddi və qeyri-real gördü. Qeyri-real gördü. Qeyri. Yenə biz qayıdaq Hollandiya-Türkiyə məsələsinə. Türkiyəli nazirlərin Hollandiyada nə işi var idi? Bunlar əgər rəsmi səfər idilərsə, Holland dövlətinin bunlarından belə deyə də bunların hər hansı bir dəvəti və görüş, rəsmi görüşləri var idisə, niyə belə baş verirdi və rəsmi səfər deyildisə, orada nə işləri var idi? Əlbəttə, bu səfərlərin heç bir rəsmi səfər deyildi. Qabaqçadan razılaşdırılmamışdı. Yalnız xəbərdar edilə bilərdi, edilmişdi. Rəsmi səfərlər həmişə bəlli bir protokol, diplomatik protokol qaydalarına uyğun olaraq hazırlanır. Qarşı tərəf, yəni səfərin edildiyi dövlət buna hazır olur və iki tərəf də özlərinə düşən öhdəlikləri axıra qədər hərfinə hərf yerinə yetirir. Amma bu dəfəki səfər daha çox Türkiyədə keçirilməsi planlaşdırılan referendum məsələsi ilə bağlı. Söhbət 16 aprel. 14 apreldə, 14 apreldə keçiriləcək və indiyənə qədər açığını deyək ki, Avropanın özü də həmişə Türkiyə rəsmilərinin Almaniyada, Belçikada, Hollandiyada və digər ölkələrdə keçirdiyi tədbirlərə barmaq arası bağlılar, çox da ciddi əhəmiyyət verməyiblər. Amma bugün əvvəl Almaniyanın etirazından sonra və bu görüşlərə icazə verməməsindən sonra digər Avropa ölkələri də buna bənzər hərəkət etdilər. Məsələn, Çavuşoğlunun Hollandiyaya gəlməsinə, onun təyyarə ilə gəlməsinə uçuş izni vermədilər və beləliklə səfər baş tutmadı. Bundan sonra Almaniyaya getmiş qadın və uşaqlardan sorumlu dövlət bakanı bir xanım Almaniyadan Hollandiyaya doğru hərəkət etdi və yolda da onu belə deyək, sərhəd buraxılış məntəqəsində dayandırdılar, saxladılar və onu arzu olunmaz bir şəxs kimi geriyə qaytardılar, Almaniyaya qaytardılar. Bu isə çox böyük hay-küyə səbəb oldu. Tutalım ki, Hollandiyada Türkiyə konsulluğunun qabağına toplaşmış İkili vətəndaşlığa malik, həm Türkiyə vətəndaşı, həm Hollandiya vətəndaşı olan türklər çox böyük bir etiraz mitingi həyata keçirməyə çalışdılar. Polislə üz-üzə gəldilər və hətta polisə müqavimət göstərən adamlar da peyda oldu. Mən o adamların türk olduğuna çox da inanmıram, şübhəli yanaşıram. Amma hər halda polislə kifayət qədər ciddi olan bir toqquşmanı yaratmağa səbəb oldular. Hollandiya hökuməti bu müqaviməti yatırmaq üçün əlavə atlı polislər və itlə hərəkət edən polisləri belə deyək, bu mitingçilərin üzərinə göndərmək məcburiyyətində qaldı. Hətta itin dişlədiyi xəsarət verdiyi adamlar da oldu və beləliklə də belə deyək, Avropa demokratiyasına yaraşmayan, Avropa demokratiyası üçün heç də xoş olmayan bir situasiya yarandı və eyni zamanda Burada üzr istəyirəm. Məsələ bundan ibarətdir ki, referendum Türkiyə ərazisində sərhədləri çərçivəsində keçirilirsə, Avropanın müxtəlif ölkələrində mitinqlərin, aksiyaların keçirilib referendumu təbliğ eləmək hüquqi baxımından da bu məncə düzgün addım deyil. Nə gərək vardı? Axı Erdoğan sizcə bu addımı ilə Avropanı Türkiyənin üstünə qaldırmırmı? Türkiyə ilə düşmən etmirmi? Və eyni zamanda sualın başqa bir hissəsi də bundan ibarət ola bilər ki, axı həm Hollandiyada, həm Almaniyada, həm də Avropanın başqa digər ölkələrində kifayət qədər türk vətəndaş yaşayır. Onların aqibəti necə olacaq? Mənim zənnimcə onsuz da referendum taleyi necə olacaq, onu indidən proqnozlaşdırmaq mümkündür. Erdoğan ölkə daxilində əhalinin rəyini öz tərəfinə çəkə bilibdir və yəqin ki, Dövlət Baxçalının, yəni Milliyyətçi Hərəkət Partiyasının da ona kömək etməsi ölkə əhalisinin əhval-ruyəsinin bütünlüklə hakimiyyətin tərəfində, bütünlüklə də olmasa böyük əksəriyyətinin hakimiyyət tərəfində olması qənaəti yaradır və bu da referendumun taleyinə müsbət təsir göstərəcək. Amma indi tutalım ki, Türkiyədən xaricdə, Avropa ölkələrində iş dalınca getmiş, çörək dalınca getmiş 3-4 milyona yaxın türk vətəndaşı var.
Onlar da səs verəcəklər. Nəyə görə? Çünki bəzilərinin ikili vətəndaşlığı var. Türkiyə vətəndaşlığı hələ qalır. Onların da səsini almaq və qazanmaq eşqi Erdoğanı belə bir maksimal addımı atmağa vadar etdi. Və özünün ətrafında olan nazirləri, özünün partiyasından olan, AK Partiyadan olan digər siyasiləri Avropaya ezam etdi. Avropa isə bu məsələni qəbul etmədi. Və bəziləri belə bir izahat verdilər ki, sən öz ölkəmdə həyata keçirmək istədiyin, siyasi sistemdə həyata keçirmək istədiyin tədbirlər avtoritar xarakter daşıyır. Mən isə avtoritar meyillərin öz ölkəmdə təbliğ edilməsinə icazə vermək niyyətində deyilir. Ümumiyyətlə, Erdoğanın bugünkü atdığı addım siyasi təcrübədə mövcuddur mu? Varmı belə bir təcrübə ki, bir ölkədə referendum keçirir, həmən ölkənin rəsmiləri gedib başqa ölkələrdə birbaşa təbliğatlarla məşğullar? Belə bir təcrübə varmı dünyada? Xatırlayırsınız? Mən xatırlamıram, görməmişəm. Amma belədir, Türkiyə ilə, Türkiyənin xaricində olan vətəndaşlarla Türkiyə dövlət rəsmilərinin görüşü çoxdandır ki, baş tutur. Yəni, Almanya buna dözümlü yanaşır. Almanyada, məsələn, Türk vətəndaşları ilə görüş üçün qapalı məkanda, açıq məkanda yox, qapalı məkanda icazəli görüşlərə izin verilir. Ona görə də burada Avropanın da səhvi var ki, artıq belə bir ənənənin başlanğıcını qoyub, və Türkiyə tərəfi də bu ənənəni davam etdirməkdə israrlıdır və bu ənənənin qarşısını almaq niyyətində düşənlərə qarşı isə çox kəskin cavab verirlər. Gəlin, belə bir sualda sizə ünvanlamaq zorunda qalıram. Erdoğan artıq ərəb ölkələri ilə, demək olar ki, şərq dünyası ilə haradasa nisbətən Türkiyəni düşmən edəcək qədər bir mərhələyə gəlib çatıb. Yəni, çünki 10 il bundan əvvəl Erdoğan bütün ərəb ölkələrinin içərisində lider kimi səslənirsə, artıq indi ərəb ölkələrinin içində sevilmir. Və qərb tərəfindən də kəskin tənqidlərə məruz qalırdı. İndi Avropada, demək olar ki, Avropa ilə də bir neçə ölkəsi ilə artıq münasibətlərin kəskin şəkildə pisləşməsi Türkiyəyə gələcəkdə nə vəd edir? Ərəb ölkələrinin hamısı ilə düşmən vəziyyətində deyil. Məsələn, Səudiyyə Ərəbistanıdır, Qətardır, ondan sonrasına Küveytdir və s. bu kimi ölkələrdə yaxın dostluq və hətta strateji müttəfiqliyi var. Bunlar da Ərəb ölkələrinin aparıcı dövlətləridir. Münasibətlərin pis olduğu ölkələr Misirdir, Yordaniyadır, Suriyadır. İraqla münasibətlər gəh yaxşılaşır, gəh pisləşir. Buna da kürdlər çox böyük təsir göstərir. Bəli, qonşuları ilə münasibəti pisləşibdir son dövrlərdə. Məsələn, vaxtı ilə deyirdilər, qonşularla sıfır problem taktikasını həyata keçirəcəyik. Amma indi bu saat o sıfır problem taktikasını həyata keçirmək mümkün deyil. Suriya kimi bir problemin ortada olması Türkiyəyə xeyli əleyhdar qazandırdı. Amma Türkiyə heç zaman Avropa ilə əlaqələri pisləşdirməməlidir. Çünki bütün dövrlərdə Avropanın əsas dövlətləri Türkiyə ilə müttəfiqlik əlaqələrinə böyük əhəmiyyət veribdir. Elə Almaniyanın özü həm 1-ci dünya müharibəsində, həm də 2-ci dünya müharibəsində müttəfiq olublar hətta. Müttəfiq olublar. Digər tərəfdən, amma Türkiyənin özü də Almaniya üçün az şeylər etməyibdir. Məsələn, 2-ci dünya müharibəsindən sonra Almaniya başdan-başa dağıdılmışdı. Əsasən də Rusiya aviasiyası, Sovet İttifaqının aviasiyası tərəfindən. O zaman müharibə qutardıqdan sonra Amerika Marshall planı deyilən bir plan hazırladı və Almaniyanın bərpa edilməsi və yenidən qurulması üçün təxminən 30 milyard dollar pul hazırladı. Və Almaniya hökumətinə də icazə verdi ki, istədiyi ölkədən fəhlə və işçi qüvvəsini öz ölkəsinə dəvət edə bilər. Çünki müharibə Almaniyadan kişi əhalisinin xeyli hissəsini, belə deyək,
aparmışdı, öldürmüşdü. Bax, o zaman Almanya birinci Türkiyəyə müraciət etdi və Türkiyədən olan işçi qüvvəsini qəbul etməyə hazır olduğunu bildirdi. Bax, bugün Türkiyədə yaşayan vəsailəri rəsmi statistikaya görə 2 milyon nəfərdir, amma qeyri-rəsmi statistikaya görə haradasa 4 milyona yaxın türk Almaniyada yaşayır və Almaniya, bunların da çoxu Almaniya vətəndaşlığını daşıyırlar. İndi təsəvvür edin ki, Almaniya Bundestagında, yəni parlamentində 11 nəfər türk deputatı var. Bu çox böyük göstəricidir və həm də ciddi qürur mənbəyidir. Bundan başqa Almaniyada olan Türkiyə vətəndaşlarının uşaqları Almaniya universitetlərində ciddi təhsil alırlar. Ondan sonrasına müxtəlif fabrik və zavodlarda, dövlət strukturlarında, siyasi partiyalarda çox ciddi vəzifələr tuturlar. Yəni, türklər bir tərəfdən işçi kimi çalışırlarsa, o biri tərəfdən də ölkənin siyasi həyatına adaptasiya etməyə, inteqrasiya etməyə çalışırlar və buna da nail olurlar. İndi sadəcə olaraq məncə o vətəndaşları dinç buraxmaq lazımdır ki, orada öz sürəklərini qazansınlar, həmin cəmiyyətdə Alman vətəndaşı kimi yerli Almanlarla olan münasibətlərini daha da inkişaf etdirsinlər və bir növ Almaniyanın içərisində öz nüfuzlarını, öz qüdrətlərini get-gedə artırsınlar. Bu, Türkiyə üçün çox əhəmiyyətlidir. Siz təsəvvür edin ki, Münhen şəhərinin mərkəzi meydanında türk fəhləsinin şərəfinə böyük bir, əzəmətli bir abidə ucaldıblar. Nəyə görədir? Çünki Almaniyanın 2-ci Dünya müharibəsindən sonra bərpasında şərəflə, şanla, şövkətlə işləmiş türk fəhləsinə hörmət əlaməti olaraq bu abidəni ucaldıblar. İndi sən Almaniyaya əgər faşist dövləti deyəcəksənsə, nə bilim, başqalarını da başqa adla çağıracaqsansa, bunun əzabını oradakı türk vətəndaşları çəkəcəklər. Və artıq mənim duyduğuma görə Merkel ikili vətəndaşlığı davam etmək fikrinə düşübdü. Hollandiya zaten ikili vətəndaşlığı qəbul etmirdi. Bundan sonra türklər üçün çətin dövr başlaya bilər. Yəni, türklərə təklif edə bilərlər ki, indiyə qədər ikili vətəndaşlığı daşıyırdın, həm Türkiyə, həm Alman vətəndaşıydın. Onlardan birini seçməlisən. Ya get Türkiyəyə, Türkiyə vətəndaşı ol, ya Türkiyə vətəndaşlığından imtina ilə Alman vətəndaşı ol. Bax, bu sıravi adamlar üçün ondan sonrasına artıq Almaniyaya adaptasiya olunmuş, uyğunlaşmış insanlar üçün heç də xoş olmayan problemlər yarada bilər. Mənim zənnimcə çalışmaq lazımdır ki, xaricdə Türkiyə lobbiçiliyi siyasətini həyata keçirən və Türkiyəyə böyük miqdarda pullar göndərən insanların vəziyyəti ağırlaşmasın. Məsələn, Türkiyə... Amma artıq Almaniya, Merkel, deməli, Hollandiyanın dəstəklədiyini, Türkiyəyə qarşı çıxdığını haqqında bəyana səsləndirdi. Almaniya səsləndirəcək idi, çünki Almaniya ilə Hollandiya arasında çox sıx əlaqələr mövcuddur və Hollandiyada xeyli alman dilli əhali yaşayır. Yəni, Almaniya Avropa Birliyinin lokomotividir, lider dövlətidir. Yəni, bugün Avropa Birliyi dedikdə ilk növbədə Almaniya nəzərdən keçirilir. Və dünya miqyasında dünya siyasətini müəyyən edən dövlətlər içərisində birinci yerdə Amerikanın adı çəkilirsə, ikinci yerdə mütləq Almaniyanın adı çəkilir. Almaniya ilə müttəfiqlik əlaqələrinə, yaxın dostluq əlaqələrinə malik olmaq dünya meydanında çox böyük reyting əldə etmək deməkdir. Və mən güman edirəm ki, Türkiyə çalışacaq ki, indiyə qədər olanları aradan qaldırsın və Almaniya ilə dostluq əlaqələrini yenidən möhkəmləndirsin. Çünki bugün Türkiyənin sənayecə inkişaf etməsində, sənayeləşməsində həm Almaniyada yaşayan türk işçilərinin, fəhlələrinin və yaxud da ki, türk ziyalılarının böyük rolu olub. Həmçinin Almaniyanın bir sıra müəssisələri, məsələn, Boş kimi nəhəng bir sənaye konserni özünün
bütün istehsal sahələrinə aid olan lisenziyalarını ilk dəfə olaraq Türkiyədə istehsal etməyə icazə veribdir. Türkiyə toxuculuq sənayesinin bir sıra nəhəng fabrikləri məhz öz avadanlıqlarını Almaniyadan gətiribdir. Yəni demək istəyirəm ki, ikili Türkiyə-Almaniya iqtisadi münasibətləri, siyasi münasibətləri qoyuram bir kənara. Həmişə rəvan inkişaf edib, həmişə yüksələn xətt üzrə inkişaf edib, hər iki dövlətə də böyük mənfəət gətiribdir. Bəbəm, vaxtımız da azalır. Bax, Türkiyənin qonşularla müəyyən problemlərinin mövcud olan bir vəziyyətdə, Avropanın nəhənglərinin baskısını üzərinə çəkməkdə Türkiyədə yaxın 5 ildə və yaxud da yaxın 10 ildə nə vəd edir? Valla, çox çətin sualdır və eyni zamanda bir mənalı cavab vermək o qədər də asan deyil. Bu saat Türkiyə çox ciddi eksperimentlərə gedir. Bəziləri bu eksperimentlərin özünü doğrulacağını, bəziləri isə buna şübhə ilə yanaşdığını açıqca bildirirlər. Məsələn, siyasi sisteminin xarakterinin dəyişdirilməsi, Atatürkçü, belə deyək, dünyavi dövlət sistemindən yavaş-yavaş uzaqlaşma. İmperiya qurulması təqribən də Osmanlı qurulması. Yox, o imperiyanı qurmaq getdi, o tarixi qovuşdu getdi. Sadəcə olaraq, belə deyək, Anadolu məkanında, belə deyək, bir tərəfi dinə söykənən, o biri tərəfi avtoritarizmə söykənən, ondan sonrasına bir adamın hakimiyyətinin və səlahiyyətlərinin hədsiz dərəcədə genişləndirilməsinə əsaslanan siyasi sistemin qurulmasına cəhd göstərilməsi, məncə, Türkiyənin nümunəvi və demokratik müsəlman dövləti kimi əvvəlki illərdə bütün müsəlman dünyasına göstərdiyi örnəyi qayb edə bilər, itirə bilər. Bu, ciddi bir təhlükədir və ona görə də mən belə hesab edirəm ki, bu məsələlərdə çox ehtiyatlı davranmaq lazımdır. Qalmanım, son sual və həm də bunu yekun kimi fikrinizi də bununla cəmləşdirə bilərsiniz. Azərbaycan Avropa inteqrasiya yolunu tutub və Türkiyənin də Avropanın nəhəngləri ilə bu cür münasibətlərinin pisləşməsi dövründə Azərbaycan hansı mövqeydən çıxış etməlidir? Və hələ ki, bu günə qədər, bu neçə gündə Azərbaycan öz rəsmi mövqeyini ortaya qoymayıb. Rəsmi mövqeyini ortaya qoymasa da, əlbəttə, biz Türkiyə ilə qardaş Respublikayıq, bir millət, iki dövlət tezisi nahaq yerə deyilməyibdir. Amma bu tez isə, yəni indiki vəziyyətdə Avropa inteqrasiyada əngəllik yarada bilər, problem yarada bilər bu münasibət? Yox, yaratmayacaqdır. Çünki Avropa dövlətlərinin özündə də qüsurlar var. Məsələn, Avropanın tam ideal bir siyasi sistem və yaxud ideal bir birlik kimi təqdim etmək mümkün deyil. Onların da qüsurları var. İndi birinin az, birinin çox qüsuru var. Bunun üzərində biz dayandıq. Amma Azərbaycan müstəqil dövlətdir. Türkiyə ilə yaxın qardaşlıq münasibətləri var, amma xarici siyasətdə müstəqil dövlətdir. Özü də Avropa üçün, Amerika üçün, Qərb üçün çox əhəmiyyətli geostrateji əhəmiyyəti var. Azərbaycan Avropanın enerji mənbəyidir. Bugün Bakı-Ceyhan neft kəmər vasitəsilə lazım olan enerji həmin ölkələrə ixrac edilir. Təxminən bir ildən sonra Bakı-Ərzurum qaz kəməri işə düşəcək. Bir il, daha bir il sonra isə onun ikinci fazası işə düşəcək. Belə ilə Azərbaycan ildə 32-34 milyard kub metr qazı Avropa bazarlarına ixrac etmək qüdrətinə malik olacaq ki, bu da Avropa üçün çox əhəmiyyətlidir. Təşəkkür edirəm, Qabil bəy. Sevimli izləyicilər, vaxtımız sona çatdı. Biz politolog Qabil Hüseynli ilə Türkiyə-Hollandiya məsələlərini müzakirə etdik. Çalışın olduğu kimiyə baxın, çünki olduğu kimi də hər şey olduğu kimi olur.